Doğma yurda köç edən sakinlərin keyfiyyətli elektrik enerjisi ilə təmin olunması məqsədi ilə Azərşal Açıq Səhmdar Cəmiyyəti Xocavəndin elektrik təsərrüfatını yeniləyir. Prezident İlham Əliyevin tapşırıqlarına əsasən həyata keçirilən yenidən qurma işləri çərçivəsində Zoğal Bulaq qəsəbəsində və şəhər ərazisində 35/0,4 kV-luq yeni yarım stansiyalar tikilib. Hadrut, Qırmızı Bazar qəsəbələri və Sos kəndinə köçürülən ailələri üçün 0,4 kV-luq elektrik şəbəkəsi yenilənib. Eləcə də 10 və 35 kV-luq hava xətlərində mövcud transformator məntəqələrdə təmir bərpa işləri aparılıb, smart sayğaclar quraşdırılıb. Hazırda şəhər ərazisi ilə yanaşı Çörəkli, Güney Xırman, Qarakənd, Quzey Xırman, Xanoba kəndlərində təmir bərpa və yenidən qurma işləri davam etdirilir. Qeyd edək ki, vətəndaşların dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin olunması, elektrik enerjisi itkilərinin minimuma endirilməsi məqsədi ilə Azərşal Açıq Səhmdar Cəmiyyəti ölkənin bütün regionlarında mərhələli şəkildə elektrik şəbəkəsinin yenilənməsi işlərini davam etdirir. Rəna Rövşənqızı, BTV.